UEFA Konferans Ligasında mübarizə aparan Neftçi ikinci təsdifat mərhələsində cavab oyununa çıxıb. Komandamız doğma meydanda Jeleznichar futbolçuları ilə üz-üzə gəlib. İlk dəqiqələrdən hücumda fəallıq göstərən Ağqaralar çox keçmədən hesabı açmağa nail olub. 20-ci dəqiqədə Kilan Lebonun ötürməsindən sonra Kenny Saif topu qapıdan keçirərək yerli azarkeşləri sevindirib. Fasiləyə üstün yollanan Neftçi ikinci hissədə də rəqibə çətin anlar yaşadıb. 68-ci dəqiqədə Edi İsrafilov qonaqları növbəti dəfə mərkəzə dəvət edərək mübarizəyə nöqtə qoyub. Neftçi Jeleznichar 2-0. Bununla da iki oyunun ümumi nəticəsinə əsasən 4-2 hesabı ilə qələbə qazanan Neftçi 3-cü təsdifat mərhələsinə yüksəlib. Komandamızın növbəti rəqibi isə Türkiyənin Beşiktaş klubu olacaq. Ağır oyun oldu. Hər iki maçı yaxşı keçirdik. Növbəti mərhələ yadlamağa layiq idik. Hər şeyə əvvəldən başlamışıq. Hara kimi irəliləyəcəyimizi bilmirəm. Hazırda iki gənc hücumçumuz var. Amma rəqabətin artması üçün yeni hücumçu transfer etmək istəyirik. Bu, biraz zaman alan prosesdir.